gündə Yəngibazar tumanında axarlı tamarkalardan səmərəli faydalanış boyunca tizimli işlər alıb barılmaqda. Muhtaram Prezidentimizin alıb barətdiyən islahatlarının sözsüz icrasını təminləş maqsadı da tumanımız hakimliği və tumanımız maliyyə bölümü təşəbbüsü bilən axarlı qollaq qoğadlaş və fukaralığa tamamlama yengillik yaratıb giriş tamarkalardan ekşi işlərini keçikdirməsindən öz vaxtda köçət ekşi işlərini təşkil etmiş maqsadı da tuman hakiminin Değişli farmayışıya əsasən, zəxirə cəmqarma mablaları xısabıdan 30 milyon son mablaq əzrətilib. Tumandakı 28-də məxallalərdə 200-də kənd təmirləngən xanadarlarga cari yıl mart ayda 2600 tüp meyvəli köçətlər gəzib gerilgən idi. Bugünkü gündə Abuhava şəraitdən kelib çıxıb, 200-də xanadanga 96 min tüp səbzavat köçətləri gəzib gerilgən işləri alıb barılmaqdır.